Recordedim. Mesele nerede? Burada mesele dedi ki, bir ARX var. ARX'ın da mənasını anladım nədir? Konsoldan işleyen proqramlara çöldən argument göndermek için. Aydındır. Bəli. Bak, ben ne edirəm? Ya onda biz böyle bir proqram yazıq. Heç burada bir iki silirəm. Bir iki hakkında gələcəkdə məlumat verəcəm. Bu arada bir şey deyil. C-Sharp'da komentlər. Ümumiyyətlə, komment test təkcə C-Sharp yox. Bütün proqramlaşdırma dillərində İki komentlər. slash nə? Təkcə iki slash deyil bu arada. Tək sətirli və çox sətirli komentlər var. Bu nədir? İki dənə slash qoyanda bu tək sətirli. Sətirli komentlər. Bu ne işe yarayır? Bu demeli her hansı komentleri görende program ümumiyyətlə buranı bypass edip keçir. Yani bu arada mən misal üçün kodun bu hissəsinin görünməsini istəmirəmsə slash slash koyuram. Bu hissəsinin görünməsini istəmirəmsə slash slash koyuram. Bu hissəsinin görünməsini istəmirəmsə slash slash koyuram. Okey. Ve burada ne edirəm? Bəli. Mən run edirəm programı. Kodun Görsəm bir bəli. Hemen o hissə ne oldu? Görsənmədi ve ne baş verdi? Avtomatik olarak bunları bypass elədi, keçdi. Okey mi? Aha. Bəli. Bəli, səsim gəlir. Nəsə deyirdin? Gəlir. Okey. Gəlir. Yo, bir şey demedim. İndi keçək. Bu arada burada bir məsələ var. Bak, bu hissədə biz errorları gördük. Aydın mı? Okey. Bu Hı-hı. hissədə errorları gördük. İndi məsələ nədir? Mən gəlirəm, bir də var çox sətirli komentlər. Çox sətirli, bu arada tək sətirli komentlərdə bilən bir şey var ki, mən əgər komenti buradan yazmaq istəsəm, iki dənə slash tutaq ki, bura salam vermək üçün. Misal, bak, bu slash slash iki dənə slash'ın sağına baxır və blok edir. Sağındakı kodları blok edir. Aydındır. Okey, yani ben bu hissiyanı blok edeyim. Yani bu ne demektir? Bəli. Ben buradan iki tane slash koyanda otomatik olarak ne olur? Sağdakıları görmezden gelir. Okey mi? Mhm. Tamam. İndi keçer diğer meseleye. Bir de daha çok sətirli komentler. Çok sətirli komentler nedir? Demek ki slash ulduzla başlayır. Bittiği yere de Ulduz slash'ın. slash koyuyor. Bu ne işe yarıyor? Bu iki dənə bunu deyilir ancaq öz sətrinə baxır. Bax, aşağı sətrə keçən kimi avtomatik olaraq sizin yeni slash qoyur. Yəni mən hər bir sətrə slash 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 əlavə eləməliyəm. Doğrudur. Amma burada Bəli. deyirlər ki, mən bir dənə əvvəlinə slash ulduz, sonuna ulduz slash qoymaqla nə Bütün edirəm? teksti comment. Proqramın blok eləyirəm. Ha, sual ola bilər ki, bəs onda mən bir şey deyim sana ki, tamam, bunu blok edirsən, əla. Amma ki, bu ne işe yarar? Yani bu kodu ondan sonra silerim gedər də. Komentlərim nədir? Onu bilirəm ben ne içindi. Ve onda... Məsələn, daha çox çox sətirli kodlar falan yazanda 1000 2000 sətirli nə vaxtsa bir neçə müddət sonra o koda baxanda həmin kommentlər sayəsində burada nə eləmək istəmişəm üçün qoyulur o kommentlər. Tamamıyla doğru. Yani komentlerin məqsədi budur. Kodlara izah vermek, şerhler yazmak. Aydın mı? Peki, Bəli. mesela bu hisse filan işi görüyorum. Veya da bu hisseni saxlamışam sonra bakacağım kimisinden. Kodlara ne inir? Belə deyim de bir növ komentler, açıklamalar yazılır. Bu arada mənim başıma gəlib, mən ilk proqramımı yazanda, ilk böyük proyektimi, tək başına ilk böyük proyektimi yazanda 2017-ci il idi. Üçüncü kursu, dördüncü kursu bitirmək üzrə idi. Kod proqramı yazdım, hər şey əla, super, getdim hər bir xidmətə, hər bir xidmətdən qayıdandan sonra mən artıq o koda support vermək istəmədim. Bilsən niyə? Kod o qədər çox idi və bir dənə də nə koment yazmışdım, nə bir şey. Ha, bu arada. Oydu. O tezden yazmak daha serfeldi. Daha Tabii. rahat düşünmek olur. Tabii ki doğrudur. Bu arada comment o kadar da yaxşı usul değil. İndi daha yaxşı şeyler var. Mesela OE prinsiplerine riayet
etməlisən, solid prinsiplərinə riayət etməlisən, indi bunları gələcəkdə keçəcəyik biz. OF və solid prinsipləri nədir deyə soruşsan, kodu böyük proyektləri kiçik-kiçik hissələrə bəlli bir məntiqi ardıcıllıq və bəlli bir qaydalarla bölərək istifadə edilməsini təmin edən prinsiplər. Aydındır? Özür istiyorum. Bir de deyebilirsiniz. OF prinsipləri nədir? OF obyekt oriented programming deyilir və yaxud da solid prinsipləri. İndi bunları gələcəkdə detallı izah eləyəcək ya. Sadəcə mən sadəcə bir şey deyirəm ki, belə deyim. OF və solid prinsipləri böyük proyektləri bəlli kiçik-kiçik alt proyektlərə, alt tasklara və yaxud alt proqramlara bölərək həll edilməsini təmin etmək üçün istifadə olunan prinsiplərdir. Bundan əlavə clean code prinsipləri var ki, clean code prinsiplərinə görə kod yazanda sənin kodun nə olur? Avtomatik olaraq oxunaqlı olur. Hətta clean code mən sənə desəm kommentə qarşıdır, inanmazsan bəlkə də. Həqiqətən clean code nədir? Təmiz koddur, düzdürmü? Clean code kommentə Bəli. qarşıdır. Kod, yaxşı kod yazırsansa comment qoymağa gərək yoxdur. Kodun açıq və aydın olmalıdır. İndi bunu da biz irəliyən Bəli. dərslərimizdə keçəcəyik. Okey? İndi Bəli, tamam. deməli biz komentlər haqqında danışdıq. Gə bir dənə kiçik bir proqram düzəldək, yekunlaşdıraq. Olar mı? Tamam? Olur. Tamam. Okey. Biz haftada 3 dəfə dərs keçsək işte, düzdür, elə danışdıq səndən, doğrudur. Bəli, 2-5-6. 2, 5, 6. 6. səhər. Düzdür? Bəli. Səhər neçə deyilir? 10'da ya da 11'de bir şey Okey, olmalıydı. tamam. 6. gün dərsin yəqin ki, indi biraz irəliyə, sonra başlayacaq səndən proyektlər işləmə. Amma mən bu dərs keçdiklərimin hamısını bir-bir səndən növbəti dərs soruşacağım və səndən bir də kiçik bir proqram düzəltməyi istəyəcəm. Evdə də bu arada nə yazıramsa eynisini yazırsan, indi düzdür, bu gün tapşırıq verməyəcəm. Əslində verəcəm, prosto böyük tapşırıq olmayacaq da. Amma növbəti dərsdə mən sənə artıq daha böyük, bir növbəti dərsdə biraz qabağa gedək, mən sənə daha böyük proyekt tapşırıqlar verəcəm. Ona görə nə qədər fürsətdirsə, neynə, bacardığın qədər çox oxu. Oldu mu? Çünki birazdan vaxtın olmayacaq bunları belə deyim də oxumağa. Oldu, çünki tapşırıqların çox olacaq. İndi gəl belə bir proyekt yazalım. Anladım. Mən istəyirəm ki, elə konsoldan çağırılan bir proqram olsun. Bak burada. Clear ekranı temizlemek için. El isteyirəm. Bu buradadır değil mi? Exit failim düzdür. Ders 1 nokta. Doğrudur. Mən istəyirəm ki nokta slash ders 1 nokta exit'i çağırın. Okey. Ve içerisinde buradan yazın. Mesela adım nedir? Adın nedir? Yusuf. Bəli, Soyad Yusuf. nədir? Kazım olar. Çazımlı. Kazım. Yusif Kazımlı. Proqram mənə belə desin ki, salam, xoş gəldin Yusif Kazımlı. Okey? Belə bir proqram düzəltmək istəyirəm. Tamam. Neyini? Hələ ki konsoldan readline eləmirəm. Nə də read ki, heç bir şey eləmirəm. Konsoldan vermək istəyirəm. Birinci buradan, ən kökündən öyrənmək lazımdır məsələni. Okey? Tamam. Buradan Tamam. öyrənmək. Clear. Keçdi bura. Yazıram nə? İlk olaraq yazıram ki console readline yazırıq bura. Hətta readline istifadə etmirəm. Read istifadə edirəm. Right. Yanlış. Right. Right. Bu cümlə nə olur? Salam desin. Hələ ki birləşdirmə, formatlamanı deməyəcəm. Ən sadə üsulu. Yəni bu gün keçdiyi dərsləri ümumiyyətlə keçmədiyim mövzulardan çalışacağım, salmayayım. Bu gün keçdiyim mövzu və izah elədim. Bu qarşı-qarşıya yazılacaq da düzdür. Salam, boşluq. Vale. Bir dənə də yazıram. Hətta eynisini kopyalayıram. Yazıram bura ki, deməli nə? Arx'ın nəyə? Sıfırıncı elementi. Orada iki dənə göndərəcəm. Axı dedim. Ad və soyad. Düzdür. Doğrudur. Aha. Proyektin taskı var. Proqramın adı ad və soyad. Düzdür. Onda deməli Hele. bunu yazdım. Sonra araya bir dənə də
Bundan qoyacağım. Və boşluq qoyacağım. Və bir dənə də qoyacağım. Və bu dəfə də yazacağım arksın birinci elementi. Arksının birinci elementi. İndi bu 1-0'ı deyəcəm 1-1. Və sonuna da nə deyəcəm? Xoş gördüm. Boşluq qoyuram. Tamam. Okey. Run edirəm proqramı. Error çıxacaq. Error çıxacaq deyəndə əslində orada bir şey olacaq. İndi onu göstərəcəm. Deməli, run. Tamam. Deyir ki, arkası tapa bilmirəm. Heç bir problem yoxdur. Amma əslində proqram belə deyim də demək olar ki, şey oldu. Run oldu. Arkası da buradan gəlir. Baxaq. Bak burada problem. Bak burada şey çıxdı. Bu nədir? Bağlayıram. Run'ı run ediyorum. Nədir? Salam. Yusif Kazımlı. Hoş geldin. Aslında programı işleyir. Fikir versen. Güzel mi? Bəli. Öyleymiştir. Burada error yok. Aslında programı blok edemesine bakma. Ki, çünkü aksi yönde böyle bir başa run ediyorsun. Bak bir başa bunun üstüne klik ediyende problemi sıxır axı. Görürsən? Çünkü ben oraya element göndermedim axı. Doğrudur. Bu Bəli. Aha. konsolda işleyen bir programdır. Ona göre buradan ne edirəm? Yusif Kazımlı göndərirəm. Və yaxud da mesela Yusif Kazımlı əvəzinə göndərirəm. Əliyev əvəz. Bak. Salam, Əli Ölməz. Hoş geldin. Fikir versen, ben buradan hansı adı göndərirəmsə, mesela söyle. Hüseyin Arif. Görsen, salam Hüseyin Arif. Hoş geldin. Aydın mı? Yani ben buradan hansı adı Bəli. göndərirəmsə, o ad vasitəsilə de o adı içeride göstereyim. Aydın da çok basit ve çok sade program. Aydın Hı. da. Okay. Ben Bəli. burada böyle bir şeyler deyim. Demeli indi oraya. Nerede? Burada bir şey var. Sesiniz kırık kırık. Kodu formatlama. Kodu seligeye salmak için burada şey var ya, yadımdan sıkı. Neyse bakalım onun shortcut'ına. O Windows'da unutmuşum. Shortcut'lar çoktan düştü. Burada kodu seligeye salmak için kısa yol var, onu aktarırım tamamen. Neyse olsun, hiçbir problem yok. Demeli ne dedi? Bak burada bunu run ediyende bir başa problem belə deyim. Dayanır. Buna bakmırsan. Esas oldu ki run oldu program. Düzdü. Ona göre bunu buradan blok edeyiz. Evet. Hiçbir problem yoktu. Narrat oldu. Sonra buradan gelirsen, ls eləyirsen, burada qovluğun içerisinde exe fail var. O exe failini işe salırsan, okey, run ediysen işleyin. Tamam. Hı. Bunu mesela Böyle. göstereyim. Burada using sistemi diye yazılır. Aslında işletmemişi. Using sistemi ben sana izah etmek için yazdım. Yani kitapxanaları buradan elave edirik. Ama bu devre bunu yazmasak bile program işleyecek. Aydındır. Okey. Böyle. Tamam. Bu böyle. Başka bu DG üçün ha, bir de proyektler hara düşür onu göstereyim. Demek ki save edildiğin yer haradırsa save edildiğin yer haradırsa açırsan gəlirsən orada ders proyektivin adına çox qovluğu tapırsan bin qovluğun içerisinde debug .NET 8'in içerisinde exe faili var onun içinden tapırsan hə, exe faili görsənməsi nokta exe görsənməsi ne olur ikonkası belə olur adeta show'ya view'ya girsən view'dan show'ya girsən show'dan da file name extension'ı aktiv edilsin aydındır okey. Bəli. Benim bu günleri sana demek istediğim bu kadar. Demek bu günleri ettik. Bu günleri seni yokladık. Ümumiyyatla ilk dersimiz idi. Hem tanışlarıydı. Yokladık sen ki hansı seviyedesin. Normalde pis değil. Məlumatın var. Bu yaxşı bir şeydi. Diğer taraftan demeli
ümumi C# haqqında, proqramlaşma dilləri haqqında, kompilyator, interpretatorlar haqqında məlumat verdik və C# haqqında məlumat verdik. Giriş proqramımızı, ilk proqramımızı yazdıq. Burada arqumentin nə işə yaradığını göstərdik. Okey. İndi növbəti Bəli. dərsimizdə daha dərin formada kodlamağa keçsək. Kodlamağa, belə deyim də, kod yazmağa, qabağa qaçmağa qəti tələsmə, heç bir problem yoxdur. Narrator hər bir şeyi etap-etap gedib nəticəyə çatacaq sonda. Aydındır? Oldu mu? Tamam. Bir dənə verilən tapşırıqları məsuliyyətlə işlə, diqqətlə işlə. Sual olarsa, indi mən qrup yaradıb səni qrup əlavə eləyəcəm. Tək sən də, belə deyim, hal-hazırda qrup əlavə eləyəcəm. Və o qruptan lazım olan şeyləri, belə deyim də, sualları soruşarsan. Videonu yükləyəcəm YouTube-a. YouTube-dan da playlisti qrupun açıqlamasına əlavə edib qrupta da paylaşacağım. O playlistdən də baxarsan. Not götürürsən, sualların oldu, yazırsan mənə. Evdə bir dənə proqram düzəldirsən. Düzəltdiyin proqram nə olsun? Bak, Aha, bunun kimi. bir Ben dakika. neylerim? Geldim buradan. Bu videoya düşün. Narratıma. Videonun sonunda gelecek sana. Okey. Deməli, bayaqları mən yazdım ya, adımı, soyadımı yazdım sıxart diye. Okey. Bildin hal nə deyirəm? Aha. Bildin nə deyirəm? Burada proqramda yazdım ya. Terminaldan. Bəli, bəli. İndi elə bir proqram düzəldi ki mənə. Mən oradan adımı, soyadımı, ama mən göstərdiyim üsulla ha, nə keçdim onunla. Yəni mən sənə bu günləri readline falan keçməmişəm ki, düzdür? Sabah readline Bəli. götürüb nəsə yazıb gətirmə mənə. Readline'ı keçəndə readline'dan tapşırıq verəcəm. Oldu mu? Bu Tamam. terminalda yazım. Adım, soyadım, təvəllüdüm. Okey. Sonra oxuduğum universitet, yaşımı yazım. O mənə desin ki, salam, sənin adın filan kəsdi, soyadın filan kəsdi, yaşın bu qədərdi, təvəllüdün bu qədərdi. Bu universitetdə də oxuyursan. Aydın da mı? Ha. Okey. Bəli. Tapşırıq anladın? Bəli. Anladım. Tamam. Sual var mı? Yok. Okey, sual yoxdursa yekunlaşdıraq. Mən çox xoş oldu səni tanımaq, belədir. İnşallah ümidvaram ki, hər şey qaydasında uğurlu olar. Oldu mu? Və sual oldu da sor. Yani Və sual başta. yoxdursa da yekunlaşdıraq. Yok yok. Çok Görüşmek sağ olun. üzere. Sağ ol, hələlik. Sağ ol.